Azərbaycanda növbədən kənar parlament seçkilərinin keçiriləcəyinə dair xəbərlər ciddiləşməkdədir. Qeyd edək ki, MSK sədri Məzahir Pənahovun bir sıra YAP funksionerlərinin bunun mümkünlüyü barədə dediklərindən sonra prezident aparatının rəhbərliyi səviyyəsində siyasi partiya liderləri ilə görüş keçirilib. Bu arada Günün Səsi infoya hökumətdəki mənbələrdən daxil olan xəbərə görə rayon, şəhər, icra hakimiyyəti orqanlarının başçılarına yay məzuniyyəti indidən verilməyə başlanılıb. Məlumata görə parlament seçkiləri sentyabr ayının sonuna yaxın keçiriləcək. Ona görə də icra başçıları qarşısında avqustun ilk həftəsində işə qayıtmaq tələbi qoyulub.